Salam, hər birinizi xoş gördük, dəyərli dostlar. Son dəqiqə məlumatını çatdırmaq istəyirəm. Ermənistan mediasının yazdıqlarına görə Azərbaycan ordusu bugün gecə saatlarında, yəni səhərə doğru və gün ərzində təxribata qarşılıq verib, yəni Ermənistan təxribatına qarşılıq verərək Ermənistan ordusunun iki əsgərini məhv eləyib. Özü də Göyçədə məhv eləyib, yəni ermənilər Cığarkunik deyirlər. Söhbət Kəlbəcər istiqamətindən düşmənin üzbəüz mövqələrindən gedir. Hələlik nə Ermənistan Müdafiə Nazirliyi məlumatı təsdiqləmir, nə də ki, Azərbaycan Müdafiə Nazirliyi bu haqda hər hansı bir məlumat verməyib və demək, Ermənistanın millət vəkili deputatı Taguxi Tomasyan bu haqda məlumat verib. O, hazırda hadisə yerində olduğunu bildirib erməni mediasına, daha doğrusu Hayeli Amsaytın əməkdaşına və bildirib ki, Azərbaycan Silahlı Qüvvələri Cığarkunik bölgəsində iki erməni əsgərini məhv eləyib və hələ ki, üstünlüyün Azərbaycan tərəfində olduğunu bildirir və eyni zamanda demək, Kud, Azad, Norabak, Sot istiqamətlərində Azərbaycan silahlı qüvvələrinin təşəbbüsü ələ aldığını vurğuluyor. Bundan əvvəl onu da qeyd eləyək ki, ötən gündə Ermənistan mediası daha bir əsgərin, erməni əsgərin Azərbaycan silahlı qüvvələrinin snayperi tərəfindən məhv edildiyini açıqlamışdı. Görünən odur ki, cəbhədə vəziyyət gərginləşir və onlar ola bilsin ki, Azərbaycan prezidentinin Kəlbəcərə səfərini həzm eləyə bilməyiblər, həzm eləyə bilmirlər və hər dəfə bu cür səfərlərdən sonra təxribatların sayı artır. Bu dəfə söhbət Dağlıq Qarabağ istiqamətindən yox, məhz dövlət sərhədindən, Azərbaycanla Ermənistan arasındakı sərhədin Kəlbəcər rayon hissəsindən və üzbəüz mövqələrdən gedir. Və prezidentin bir açıqlaması da diqqət çəkdi Kəlbəcərdə. Prezident vurğuladı ki, Qaragöl bizimdir, biz ürəyimiz istədiyi yerdə dayanarıq. Bu o deməkdir ki, Azərbaycan ordusu tarixi Azərbaycan torpaqlarında öz mövqələrini möhkəmləndirməkdə davam edirlər. Artıq Qaragölə tam nəzarət Azərbaycanın nəzarətindədir, Azərbaycan əsgərləri tam nəzarət eləyir və qısa müddətdə bütün istiqamətlərdə biz öz postlarımızı möhkəmləndiririk və bu proses artıq yaxın vaxtlarda başa çatacaq, çünki artıq sentyabr-oktyabr aylarında Laçın və Kəlbəcər istiqamətində şiddətli qar olur, gediş-gəliş çətinləşir və sərhədləri müəyyənləşdirmək bir qədər müşkülə çevrilir. Ona görə də tezliklə Azərbaycan ordusu öz istehkam və belə deyək, səngərlərini möhkəmləndirmək üçün öz istehkamlarını daha da möhkəmləndirəcək. Mühəndis istehkam qurğuları yerləşdirəcək ora və əgər Ermənistan atəşkəsi pozarsa, prezidentin də dediyi kimi daha sərt tədbirlər görəcək və biz bunun bugün əyani şahid oluruq və hiss olunur ki, ağır artilleriya silahlarından döyüşlər gedir, eyni zamanda snayperlər işləyir, tuşlar demiş sahada və ermənilər daha da kəskin, daha radikal addım atarsa, biz bunun adekvat cavabını 2 qat, 3 qat artıqlaması ilə verəcəyik. Hadisələrin axarını, gedişatını izləyək, nəticələri, ən son məlumatları sizlərə çatdıracağım. Sağ olun, salamat qalın, özünüzdən müğayət olun.